Amerika'ya realdan baxırsınız. Amerika Birleşmiş Ştatlarında prezident seçkilərinin primerizində ağla gəlməyən böyük sürpriz olmazsa, Biden və Trump noyabrda keçiriləcək prezident seçkilərində üz-üzə gələcəklər. Amerika'da bir çox siyasi ekspertlər məhz bu qənaətdədirlər. Amerika Birleşmiş Ştatlarında 2024-cü il prezident seçkiləri ilə bağlı bu həftə böyük yeniliklərlə yadda qaldı. Ən son məlumatlara görə Cənubi Karolina ştatının keçmiş qubernatoru olmuş Nikki Haley Super Çərşənbə axşamı günü namizədlik yarışından çıxdığını elan etdi. Namizəd bu ştatdan başqa digər 14 ştatda uduzduqdan sonra 2024-cü il prezidentlik yarışını dayandırdı. Haley'nin bu adımı respublikaçıların namizədliyini keçmiş prezident olan Donald Trump'a verir və faktiki olaraq ümumi seçkilərə start verilir. Super Çərşənbə axşamı prezident Joseph Biden da demokratik namizəd olmaq yarışında yolu yarılayaraq demək olar ki, qələbəyə çatıbdır. Beləliklə, onu da qeyd edək ki, Amerika Birləşmiş Ştatlarında 2024-cü il prezident seçkiləri yenidən 2020-ci ilin prezident seçkiləri kimi Trump və Biden qarşılaşması olacağı ehtimalı çox güclüdür. Lakin Amerikalıları maraqlandıran bir sual var. O da dəstəkləyəcəkləri çox olsa da Amerika əhalisinin çoxu həm də Trump'dan və Biden'dan narazıdırlar. Və bu narazılıqların hansı namizədə uğur gətirir? Gələcəyi böyük sual doğurur. Prezident Joseph Biden və keçmiş prezident Donald Trump Super Çərşənbə axşamı günü keçirilən primerizdə öz partiyalarının içində rahatlıqla qalib gəlsələr də nəticələr hər iki namizəd üçün bir az da xəbərdarlıq siqnalı veribdir. Belə ki, keçmiş prezident Donald Trump Alyaskadan Virginiyaya qədər tam 15 ştatdan 14-ündə rəqibi Nikki Haley'ni geridə qoydu. Bununla da Trump'ın nümayəndə sayı 995-ə yüksəli və partiyanın prezidentliyə namizədi olmaq üçün isə 1215 nümayəndə sayına ehtiyac var. Neylinin 89 nümayəndəsi var və bununla da Haley öz nümayəndələrini geri çəkdi və namizədliyini geri çəkdi və qələbə nitqi ilə çıxış edən Trump Haley'nin adını çəkmir və Super Çərşənbə axşamı günü heç vaxt belə bir qalibiyyətin olmadığını bildirdi. Prezident Biden da Super Çərşənbə axşamı günü qalib gəldi və o orta hesabla 80%-dən çox səs toplayıbdır. Biden 15 ştatın 15-inin hamısında da qalib gəlsə də Amerika Samoasında keçirilən primerizdə məğlub olubdur. 91 səsin verildiyi bölgədə Biden 40 səs, Jason Palmer isə 51 səs toplayıb. Bu arada Michigan ştatında keçirilən ilkin seçkilərdə İsraili dəstəkləyənlərə etiraz edənlərin qərarsız səsləri 100 mini keçibdir. Keçirilən sorğulda keçmiş prezident Donald Trump 48%, Joseph Biden isə 43% səs toplayıbdır. Sorğularda həmçinin Biden'dan narazılıq ilk dəfə olaraq 47% yüksəlibdir. Sorğuda iştirak edən hər 4 nəfərdən yalnız biri Biden'ın idarəçiliyindən razı olduğunu bildiribdir. Seçicilərin əhəmiyyətli hissələrinin fikrincə isə iqtisadi vəziyyət yaxşı deyil Amerikada və sorğu həmçinin Biden'ın qadınlar, qaradəlilər və bu kimi digər problemləri ortaya qoyubdur. Bu arada keçmiş prezident Donald Trump Amerika Birləşmiş Ştatlarının hazırki prezidenti Joe Biden'ı istənilən yerdə və saatda debata çağırır. Hələ ki, Biden ən böyük rəqibi olan Donald Trump'ın bu çağırışına cavab verməyibdir. Amerikada prezident seçkilərinə namizədlərin seçimi prosesi və əsas rəqiblər arasında yaşananlar barədə hələ ki, çatdıracaqlarım bu qədər. Real izləməkdə davam edin. Real TV-nin Amerika Birləşmiş Ştatlarından xüsusi müxbiri Nadirə Məmmədova.